Elə ön saytından sadəcə abunə olmaq klasına imtahanları verə biləcəyinizi bilirdinizmi? Bunun üçün arama yerinə Elearn abunəçilər yazıb axtarışı veririk. Və abunəçilər saytına daxil oluruq. Abunə olmaq üçün sadəcə 2 manat ödəniş etməyiniz lazım olacaqdır. Əgər daha əvvəl Elearn saytından qeydiyyatdan keçməmişsinizsə, burada sağ üstə yerləşən 3 xətt simvoluna basıb qeydiyyatdan keçirik. Daha sonra məlumatlarımızı qeyd edib qeydiyyatı tamamlayırıq. Və profiliniz artıq hazırdır. Burada balansı artıra basıb məbləğ olaraq 2 manat qeyd edirik. Həm bank kartı ilə, həm də terminaldan ödəniş etmək mümkündür. Hal-hazırda bank kartı ilə ödəniş edəcəyik. Burada kart məlumatlarımızı daxil edib ödənişi tamamlayırıq. Daha sonra biz Elearn abunəçilər saytına qayıdırıq və abunə ola basırıq. Beləliklə, abunəlik hesabımıza əlavə edilir. Və gördüyünüz kimi 500 sınaq imtahanı haqqımız olur. İmtahan vermək üçün isə Elearn az saytına daxil olub, sağ üstə yerləşən 3 xətt simvoluna basırıq və oradan imtahanlar bölməsinə daxil oluruq. Daha sonra isə buradan universitet imtahanlarını tapıb oraya daxil oluruq. Siz həm rus dilində, həm də Azərbaycan dilində imtahan verə bilərsiniz. Burada sizin həm imtahan suallarını, həm də imtahan mövzularını seçmə haqqınız var. Seçdikdən sonra imtahana başlayırsınız və sualları seçib həll edirsiniz. İmtahanı bitirdikdən sonra yuxarı qalxıb imtahanı bitir düyməsinə basırıq və siz burada öz nəticənizi, balınızı, doğru və yanlış suallarının sayını görə bilərsiniz.